Deyir, biz o vaxtlar başımızı qatardıq. Kasıb uşaq idik, dəmir satardıq. Butulka satardıq, kağız satardıq, amma vicdanımızı satmamışıq biz. Hər zaman yanmışıq dostlarımızın acısına. Pozan vurdurmamışıq dostunu yazan yazısını. Kiminsə qeyrətinə, ana, bacısına, naxələf gözlərlə baxmamışıq biz. Heç vaxtı vicdanımızı satmamışıq biz. Biz baş əydik böyükdən gələn salama. Düz yolu getmədik heç vaxt dolama. Pullu da olmuşuq, pulsuz da, amma halalı harama qatmamışıq biz. Heç vaxtı vicdanımızı satmamışıq biz. Yaxşılar tanıyın, yaxşıdan yazın. Yaxşı ol, çox olsun, çoxlardan azın. Namusu ilə oynayıb hansıza qızın, evdə rahat-rahat yatmamışıq biz. Heç vaxtı vicdanımızı satmamışıq biz. Ben yazmışım bunu, ben yazdım. Deyir, mən ona görə dünyadan əlimi üzdüm. Aslanlar çaqqallara möhtac qaldılar. Mən ona görə dünyadan əlimi üzdüm. Aslanlar çaqqallara möhtac qaldılar. Pislər azadlığın dadını çıxartdı. Yaxşılar ömürlük məhbus oldular. Mən ona görə dünyadan əlimi üzdüm. Çoxu etdiklərinin ağını çıxartdı. Serçələr göylərin şahına döndü. Qartal zirvələrin başını bıraxdı. Mən ona görə dünyadan əlimi üzdüm. Kasıbın çoxaldı getdikcə dərdi. Soyundu paltarın, sildi əxlaqın. Namusu olmayan gündəmə gəldi. Mən ona görə dünyadan əlimi üzdüm. Pullular pulsuzları nökər elədi. Mən ona görə dünyadan əlimi üzdüm. Mərdlər namərdlərin artığın yedi. Mən ona görə dünyadan əlimi üzdüm. Sevgidə çoxaldı xəyanət, yalan. Fərəhlə kişilikdən elə danışır namusu özgəsinin əlində qalan. Mən ona görə dünyadan əlimi üzdüm. Xəstəsi sağalmadı, atıldı bir qırağa. Mən necə deyə bilərəm həyatdan küsmə, yetimlər evində böyüyən uşağa. Mən ona görə dünyadan əlimi üzdüm. Fikirlər heç vaxtı yaxşı yozmadı. Mən ona görə dünyadan əlimi üzdüm. Şairin dediklərini qələm yazmadı.